Desinlərdə var, rayonu prokurorun işimə bilməmişəm Martad. Çünki biz Bakı şəhərində, onlar da orada oturublar. Onlara biz önəmli olmamışıq ki. Bizə ayrılan büdcə, dövlət büdcəsi onlara önəmli olub. Ölülərimizi diri saxlayıblar iki. Və deyirəm, gəlin məndə materiallar var. Füzuli rayonunun sakinləri 2008-ci ildə, 2011-ci ildə rəhmətə gedənlər 2017-ci, 2018-ci ilə kimi kommunal ödəniş edib də Füzuli rayon icra hakimiyyətinin araşığı əsasında Buyurun çörep ulalıklar da yani ki orada mavinat değiller. He, rayonuzu prokuroruna sual verin. Araştırabilirsen araştır. Bu da yalandı diyeceğim. Yalan değil. Bunu baş prokurorluğunda benim bu kanalında ərzelerim var, məlumatlarım var. Yaqın ki, adiyyəti üzrəmdi. Bu nə başa yarlaşdırılacaqdı? Mənim üçün qaranlıq qalır. İnsan emosional olanda deyə bilirsiz ki, insan dəlidirmi? Öyrəq insan siz sakit dayanırsınız. Elə bilirsiz ki, biz də dəliyik də, biz emosional olanda desə hər şeydir. Bu özündən çıxıb 50 dənə ad qoya bilirsən. Narkoman, nə bilirəm, alqaş, dəli, provokasiya yaradan, dezinformasiya, yəni dövlətə xəyanət edən. Belə bir də sözlər qoya bilirsiz. Bizə qoymaq olmaz. Bizə elə bir şey girmir. Mən sadəcə ola rayonumuzun prokuroruna sual verməsindim. Qay rayonumuzun prokuroru. Bu vəilə cinayətləri qoyub getdiksimiz azad həkimin üstünə. Eləmi? Niyə gedib Alaliyevi həbs elət etdirsə? Qorxursanmı Alaliyevi tutmaqdan cinayətkar? Bə, hə, bu sual verdim. Qorxursanmı? Git Alaliyevin bax medalın ölkə rəhbərimizin ailəbaşı komandanının qarşısında onun hansı igidliyi edibdi ki, ona polis şövbəsinə Fizrullanın Alaliyevin oğlu özü də bölmə rəisi idi Bakıda 34-cü bölmə rəisinin müavini idi. İşdən qovulmuş, cinayət işi açılmışdır. Bunu gədilər araşdırın də. Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi general polkovnik hörmətli vilayət Evazo onun dərxahstan kənarlaşdı. Və ona qarşı da cinayət işi açılmışdı. Cinayət işində kim açır? Prokurorluq açır də. Yəqin ki siz bilərsiniz. Araşdırın də. Fizuli rayonunda polis şöbəsində işləyir. April döyüşləri harda olub? Bax deyirlər ki, o döyüşdə olub. Niyə yalan daneyisiz? İciddiyə görə medal verilən insana kim verir da rəişi? Ki bu Pırdolovdur. Öcə rəbbərimizə aparıb qarşısına qoyublar. Mərkəzə məlumat veriblər bunlar. Niyə? Gedin o narayışda hansı iciddiyinə görə olubdu? Gedin Babol rayonumuzun polis şöbəsində əməkdaşları var da, orada o ədalətli dövlətə xidmət edənlər, dövlətə Daxili İşlər Nazirliyinin Yəni ki, adına layiq orda polislərimiz vardı, Füzuldan polis götürüb araşdırın də. Harda döyüşübdü? Aprel döyüşlərində. Mənə çox maraqlıdır. Məna gələn məlumata görə bu abişim Azərbaycanda olmayıxdı. Xarici bir dövlətdə, Kordova valide olsardı, olsdu bizneslər üstündə. İndi Allah Türkiye-də gedirlər, gəlirlər. Onlara aeroport indi aeroporta tikil, məşallah olsun, ölkə rəhbərimiz, dövlətimiz yaradıruşan. Onlar deyirlər ki, nə gözəl oldu aeroport oldu Füzul. Oturacaqsan samolyota gedəcənsən Türkiyə. Onların biznesləri öcə Türkiyədədir. Bak, boyda o boyda işlər niyə alışmır siz? Və niyə gedib Əli Əliyevin Qara Nivada rəhmətə avariya saldıtdığı çobanından araşdırmırsınız? O boyda cinayət baş veribdi. Cəmiatı yeməyəcə zəhəratı zəhərləyiblər iki. Gedin araşdır. Avariya necə oldu bu düşdü? Və sual olur niyəyə görə düşdü? Niyə sual vermirsiniz? Hansı səbəbdən deyimsə? Ermənilərin işğal altında olan ərazilə bizim ərazilər ermənlər idi, eləmi? Baş halalıb ki, orada tağlək ta edirlər. Orda 5000, 10000 baş mal heyvan saxlayırdılar. Bunu niyədir? Bunu niyə araşdırmırsınız? Bunu ölkə rəhbərimiz Alibaş komandan bilir ya, mən siz cəzalandırar, cəzalandırım, məşallah. Gözü biri də yaxın gəlmir. Niyə gedib bunu araşdırmırsınız? Niyə mən göstərdiyim istiqamətə yetmiz? Va gedin Su Mineraliya Cəmdət Cəmiyyətinin keçmiş vicuran icra hakimiyyətinin başçısının müavini. Olmuş Leymon bəy. Keçmiş Füzuli rayonu icra hakimiyyətinin binasında oturur. Alalıyevin məhəlləsinin içində, evinin içində oturur. Evin də Alazda onun içindədir Füzuli rayon. Ha biz qalmışıq yataxxanada. İndi yani, dövlət bizə indi kirayə müvəqqəti mənzil verir. Söhbətim bu kirayə müqaviləsindən. Bizim dedəbaba torpaqlarımızda nəb ünmuxtar 3 hektar saxlayıb. Bu boydur orada inzibati binalar bombalan, boş. Yeni Füzuli rayon pol şöbəsi, keçmiş pol şöbəsi köçdü yeni pol şöbəsinə. köhne kaldı orada. İndi pasportsuz oldu da, indi o da, indi o da gitmeli indi arasa. Ondan sonra Fizulü Rayon icra hükümetinin içinde Merasiya Səhəmdar Cəmiyyatı su kanalı ne bilim. içinde içi de yoktu ki, oturan da yoktu. Mən oradan bir defa çekip edim sosyal şey. Gedi onun içilerinin əmək hakkını araştır. Gedi onları premiyalarını araştır. Ne kadar vesayetler, kartlar arada. İçileri yıkı kabağına bir videonu çekiyor, bakıyorlar gör onlar orada. işləməyə qadirdilər. Get bala bəy məndi kəndində, bağçada. Bağçada 30 dənə uşaq var, 30 dənə. Balaca körpələrimiz. 50 dənə uşaqlara tərbiyə edən adam yazıblar. Əməyə haqqı 250 manatı bölüvdülər elib də iki nəvərə 120 manat, 80 manat. Get bu buna...